Baş prokurorluq bir neçə media nümayəndəsinin xəbərdarlıq edib. Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstənin üzvləri tərəfindən Azərbaycan ordusunun mövqelərinin müxtəlif çaplı atıcı silahlardan atəşə tutulması ilə əlaqədar adekvat cavab tədbirləri görülür. Lakin bəzi sosial şəbəkə istifadəçiləri tərəfindən bu tədbirlərə kölgə salmaq, Azərbaycan əskərlərinin həyatı təhdidlə üzləşdiyi halda bu təhdidlərə cavab olaraq hərbi əməliyyatların keçirilməsinə qarşı çıxmaq, yalan məlumat yaymaq, saxta və ya köhnə görüntülər paylaşaraq onları əsassız aktuallaşdırmaq cəhətləri müşahidə olunur. Bu cəhətlərin ictimai təhlükəsizliyin kütləvi şəkildə pozulması, informasiya, informasiyalaşdırma və informasiyanın mühafizəsi haqqında qanuna əsasən yol verilməz olduğu qeyd edilir. Baş prokurorluğa daxil olan məlumat əsasən yuxarıda qeyd olunan hallara yol verən Bakı şəhər sakinləri Rüstəm İsmail Bəyli, Fərid Hüseynov, Göranboy rayon sakini Elmar Məmmədov və Mingəçevir şəhər sakini Gülay Eyvazova prokurorluğa dəvət olunub, qanunun tələbləri onların diqqətinə çatdırılıb.